Salam dəyərli izləyicilər, əziz dostlar. Binə qəsəbəsi Ülvi yolunda. Əli marketin düz arxa küçəsində. Səliqəli, sakit küçədə, şəxsi tikili, hətta 2 sota yaxın həyəti olan ev sizə təqdim edirəm. Gördüyünüz kimi, div tərəfdən maşın qalan hissədən darvaza qoyulub veriləcək. Burada isə zobor isə, yəni 2-3 alıcının zövqünə uyğun olaraq qaldırılacaq. Ev 10-daş kürsülü, ev şəxsi evdir, köhnə tikili evdir. Orta remontlu evdir. Yüngül remonta ehtiyacı var. Gördüyünüz kimi, dədə-baba şifrindən istifadə olunub. Evimizin podval hissəsidir. Atmaları hamısı 5-20-dir. Hamısı da 50 santdandır. Kombisi, pitminutkası. Evin bütün aşağı keçidinə xod var. Və izolyasiya ilə də ev təmin olunub. Yəni, qış aylarında ev isti saxlamaq üçün. Burada əl yeridir. Banka yığmaq üçün nəzərdə tutulub, evin altı fundamenti betondur. Gördüyünüz kimi, yuxarı kəməri var. Kombi xətlərinin turbaları hamısı izolyasiya olunub. Həyətdə də bir neçə nar ağacı mövcuddur. Evimiz 10-daş kürsülüdür. Ban hissəsi buranın açıq olmağına baxmıyor. Yəni, ban hissəsində qalın, palçıq qatı ilə örtülüb ki, tam, yəni, istiliyi saxlasın. Daxil olan kimi, solda sanitarla samizeldir. Bunun kafeli yoxdur. Yəni, bura remontsuz hissədir. Remont yoxdur. Evimizin mətbəxi. Gördüyünüz kimi, mətbəx mebeli evdə qalır. Bir yataq otağımız. Gördüyünüz kimi, super bir yataq otağıdır. Yataq otağının aboyları çox bahalı. Və zövqlü figurlar yığılıb. Bu evimizin qonaq otağıdır. İndi qonaq otağına qayıdacağım. Bu da evimizin detsik otağıdır. Qəşəng bahalı aboylar vurulub, tam remontludur. Və ev bir neçə ilin remontudur. İki otaq tam remontdur. İki otaq isə remontu zəifdir. Evdə görülən bu qara hissələr vaxtı ilə peç olub, peçin hissinindir. Yəni, nəmişdi, adlı bir şey burada yoxdur. Dəyərli izləyicilərim, əziz dostlar. Evin qiyməti birinci 60 min manat deyilirdi. İndi yendirildi 55 min manata. Reallıq olsa endirim mümkündür. Su, quyusuydu, qaz, işıq hamısı da mövcuddur. Bizi izlədiyiniz üçün təşəkkürlər.